Ayrılık külleri apar dümeni. Baharda hasret kaldı kızıl güleme. Bu intizar sevgiden kopar dümeni. Bir sevgi nefmesi de döndü küleme. Ayrılık küleleri apar dümeni. Baharda hasret kaldı kızıl güleme. Bilmem neden bu sevgiden kopardı beni. Sen bil ki ben seni yine ömür boyu arzularım der yaşatan sever. Sen bil ki ben seni yine ömür boyu duygularım der düşünen seven sen. Leyla İzzetova, hanımlar ve cənablar. Eldar, başlayaq sizinlə. Siz də beyaz giymisiniz finalçınızda. Leyla ilə bu barədə danışmışdıq. Leyla, sən gözlə məni, biz şəkil çəkdirərik. İkimiz də beyazıq, ağıq. Leyla, çox güman ki, bu gözyaşların arxasında bir tarix var, bir hekayə var. Və biz bunu burada hiss etdik. Mahnında da deyirsən ki, ayrılıq küləkləri apardı səni. Çalış ki, elə eləyəsən ki, səhnədən səni heç vaxt heç nə aparmasın. Sən çox yaraşırsan səhnəyə. Çox gözəlsən. Təbriklər. Tüzəli xanım, buyurun. Əzizim Leyla, sən elə ilk səhnəyə gələndə görmədən dinləmələr etapında gələndə sənin səsinə biz hamımız dönmüşdük. Hamımız sənin səsinə heyran olmuşduq. Səninlə olan battle, səninlə olan məqamlar mənim üçün çox dəyərli anlardır. Çox yaraşırsan və sən o qədər özünə məxsuslaşdırdın ki, bizim əzizimiz Zülfiyyə xanımın mahnısını, yəni onun səsində biz hamımız öyrəşmişik daimi dinləməyə və indi hal-hazırda sən çıxırsan və tamamən başqa bir, həmin mahnını başqa bir tərzdə göstərirsən öz hisslərinlə. Və bugün sən finaldasan, sən artıq qalib sayılırsan. Digər dostların kimi sən də qalibsən və qoy yenə də Azərbaycan səhnəsi sizin simanızda gözəl ifaçılar qazansın. Buyurun, buyurun Brilliant xanım. Biz artıq 5 aydır da buradayıq, Leyla. 5 aya yaxındır. Mən birinci dəfədir sənin belə tembrini eşitdim. Başlayanda çox qəlbə yaxın, çox gözəl. Bəlkə çoxları elə bilirlər ki, o
sinə səsi ilə, səsi alaraqdan, qışqırmadan oxumaq çətindir. Asandır, o ən çətin yoldur. Çünki onu, Leyla yəqin bilir bunu, təbii ki, oxuyanlar da, müğənnilər də bilirlər ki, qışqırmaq daha asandır. Nəinki o səsi qısıb, qəlbə salıb, qəlbin süzgəcindən keçirmək. Sən bugün öz qəlbinin bu tərəfini də göstərdin bizə. Yəni, sən başdan başlayanda mən çox elə bir soyuq oldu mənə, belə soyuq bir hava keçdi mənim bədənimdən. Mən sənə uğurlar arzu edirəm. Çox gözəl ki, sən... Mən yenə deyəcəm ki, bu çox bilmiş, Səni necə saxladı bunu? Sən çox gözəl yana müğənnisən və sən çox gözəl müğənni olacaqsən. Mən... Tamaşaçılar sənin səsinlə düşünəcəklər, sənin səsinlə sevəcəklər, sənin səsinlə ağlayacaqlar, kiminsə həsrətini çəkəcəklər. Bunlar hamısı sənin səsinlə olacaq. Murad, buyurun. Saygıdəyər ictimai heyəti məni bu layihəyə dəvət edəndə beynimdə yaranan ilk fikir bu oldu. Çünki heç birinizi bilmirdim kimlər olacaq, necə davam edəcəyik. Hətta həmkarlarımın kim olacağını mənə deməmişdilər. Amma beynimdə yaranan ilk fikir bu oldu ki, Murad, sən öz komandanda favorit yaratmayacaqsan özün üçün. Hər mərhələdən sonra qrupundakı bütün uşaqlar, bütün iştirakçılar sıfırlanacaq və hər dəfə səhnəyə çıxdıqda növbəti mərhələnin vəsiqəsini sözün əsl mənasında dişləri ilə, dırnaqları ilə qazanacaqlar. Mən özəlliklə Leylaya qayıdaraq bunu demək istəyirəm ki, hər mərhələdən sonra sən mənə başqa seçim qoymur. Və bugün sənin səsi və möhtəşəmliyi haqqında mənim hiss elədiyim qədər bütün Azərbaycan danışırsa, mütləq bir faktı bilməlisiniz ki, bu qız Bakı Dövlət Universitetinin məzunudur. Yəni, bu konservatoriya ilə əlaqəsi olan... Muradik... Bunun tədrisini illərlə alan bir insan deyil. Muradik, Akif İslamzadə də narxozu bitirib. Narxoz deyirdik də biz qabaq. Xalq təsərrüfatını bitirib və buna baxmayaraq, görürsünüz, illərdir oxumur, amma yenə səhnədədir. Səsi qulağımızdadır, qəlbimizdədir. Və bunu mən çox istəyirəm ki, insanlar, səni sevənlər, bizim dinləyicilərimiz sənin haqqında bu faktı bilsinlər. Çünki bu faktla sənin möhtəşəm ifaların daha da böyüyür gözümüzdə. Çox sağ olun, Murad. Çox sağ olun, əziz ustadlar. Leyla, biraz dincəlin. Növbəti çıxışlarınızı gözləyirik.